Ona görə nəyin hərla baş verdiyini bilmək mühümdür. Bu informasiya bizə qəfil dəyişikliklərə hazır olmağa kömək edəcək. Dünyaya baxıq proqramına Başqər və Emillə baxaq. Hər gün amerika.səsli.org-da. Bu gün Dünyaya baxışda izləyəcəksiniz. Rusiya məlum tayara qəzasına görə Polşa rəsmilərini günahlandırdı. Haidizəzələsindən 1 il keçir. ABŞ prezidenti Arizona ştatına səfər edir. İndi də günün xəbərləri ilə ətraflı tanış olaq. Rusiya keçən il baş verən təyyarə qəzasına görə Polşa rəsmiləri günahlandırıb. Rusiya müstəntiqləri keçən 19 aprel ayında Polşa prezidenti Lech Kaczyński-nin və digər 95 nəfərin ölümü ilə nəticələnən təyyarə qəzasına görə Polşa rəsmilərini günahlandırırlar. Bu gün Moskvada açıqlanan bəyanatda pilotun təyyarəni hava şəraitinin pis olduğu Smolensk şəhərində endirməyə təcrid göstərən Polşa hərbi hava qüvvələrinin komandirinin sərxoş olduğu deyilir. Aparılan təhqiqat Rusiyanın hava nəzarətçilərinin işində nöqsan aşkar etməyib. Qəzada prezident Koşinskiyin həyat yoldaşı və bir neçə kabinet üzvü də həlak olmuşdu. Cənubi Sudan rəsmiləri deyir ki, səsvermədə iştirak edən seçicilərin sayı 60%-i keçib. Rəsmilər deyir ki, Sudan Xalq Azadlıq Hərəkatı səsvermənin 4-cü günü bu barədə bəyana təqağlıyıb. Ölçmüş iştirak rəqəmlərinə görə Cənubi Sudan referendum komissiyası məsuliyyət daşıyır və komissiya lazım olan qədər seçicinin iştirak etməsi barədə məlumatı təsdiqləmir. Təxminən 4 milyon insan referendumda iştirak etmək üçün qeydiyyatdan keçib. Referendumun nəticəsi olaraq Afrikada yeni dövlətin yaranması ehtimal olunur. Dünyə baxış xəbər bülletenini izləyirsiniz. 200 minlərdən çox insanın həyatına son qoyan və 1 milyona yaxın sakini evindən didərgin salan hərbi izləzələsindən cəl 1 il keçir. Dünən prezident Renée Preval, paytaxt Port-o-Prince-də minlərlə zəlzələ qurbanının dəfnolunduğu kütləvi qəbristanlıqda keçirilən anım mərasimində iştirak edib. Cənab Preval ilə birgə həyat yoldaşı, o cümlədən bir çox rəsmi şəxslər anım mərasimində olub. Qeyd edək ki, 7 bağ günündə zəlzələ Karib hövzəsi ölkəsini 2010-cu il yanvarın 12-sində saat 5-radialarında təsirinə məruz qoyub. Son 200 ildə Haiti-də qeydə alınan ən güclü zəlzələ paytaxtı və onun ətrafındakı məntəqələri dağıntılar altında qoyub. Abş prezidenti Barak Obama Tucson şəhərində qətli yetirilən 6 nəfərin xatirə mərasiminə qatılmaq üçün bu gün Arizona ştatına səfər edir. Hədsiz zamanı Abşun nümayəndələr palatasının üzvü Gabriel Gifforth da daxil olmaqla 13 nəfər yaralanıb. Dünən itdam olan şəxsin ailə üzvləri baş verənləri çox pis hadisə adlandırıb. 22 yaşlı Jared Loftnerin ailəsi bildirib ki, onlar hadisə qurbanlarına görə təəssüf istəyir və qurbanların ailələrinin kədərini bölüşür. Şübhəlinin ailəsi hadisənin nə üçün baş verdiyini anlamadığını və öz hislərini ifadə etmək üçün söz tapa bilmədiyini deyib. Gifford'sun həkimlərinin sözlərinə görə, konqressin üzvünün özünün nəfəs alması və zəif reaksiyalar verməsi onları ruhlandırıb. Lawsonhurst hakimi 1990-cı ildə Michael Jacksonun ölümündə əli olduğunu deyərək onun həkiminin məhkəmə qarşısına çıxarılmasına dair göstəriş verir. Buqara dünən axşam Michael Jackson'un şəxsi həkimi Conrad Murray'in pop ulduzunu qəsdən öldürdüyünü müəyyən etmək üçün keçirilən bir həftəlik dinləmələrdən sonra gəlinib. Hakimlər Murray'in müğənniyə onun ölümündən əvvəl yüksək dozada ağrı kəsicilər və digər dərmanlar verdiyini bildirib. Həkim günahkar olmadığına israr edir və onun vəkili Jackson'un özünün həmin dərmanları qəbul etdiyini deyir. Bu gün dünyaya baxışa səçətirəcək xəbərlərimiz bu qədər. Vaşinqtondan Amerikanın səsinin televizya studiyasından mən Emil Quliyev. Sizinlə xudahsalaşırım. Sizs Amerikanın səsinə həmişə olduğu kimi 3w.amerikaninsesi.org-da izləməyə davam edin. Sabah eyni ünvanda görüşənədək.